Salyan polisinin keçirdiyi əməliyyat tədbirləri nəticəsində qoyun oğurluğu ilə məşğul olan bir qrup cinayətkar saxlanılıb. İlkin istintak zamanı həmin şəxslərin müxtəlif vaxtlarda 56 baş qoyun oğurlayaraq vətəndaşlara 8000 manata yaxın ziyan vurduqları məlum olub. Salyan polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat tədbirləri nəticəsində Qaraçalı qəsəbəsində gecə saatlarında qoyun oğurluğuna cəhd edən bir qrup şəxs tutulub. Bunlar Şirvan şəhər sakinləri. 48 yaşlı Füzuli Şeydayev, 35 yaşlı Məzahim Ağayev, 39 yaşlı Rövşən Süleymanovdur. Rəfail adlı bir nəfər şəxs isə istintakdan gizlənib. İlkin istintak zamanı həmin şəxslər tərəfindən təkcə Qaraçalı qəsəbəsində deyil, həmçinin rayonun Xalaç, Yolüstü, Pambıqkən, Qızılağac, Kərimbəyli və Qarabağlı yaşayış məntəqələrinin fərdi təsərrüfatlarından qoyun oğurladıqları aşkar olunub. Həmin 4 nəfər şəxs Salyan rayonu ərazisində cəmi 56 baş qoyun oğurlamışdır ki, həmin qoyunların oğurlanması nəticəsində vətəndaşlara cəmi 8000 manata yaxın maddi ziyan dəymişdir. Hal-hazırda tərəfimizdən onların digər mülkiyyət əleyhinə olan cinayətlərdə iştirakının olub-olmaması araşdırılır. Şöbəyə gətirilən oğurlar törətdikləri cinayəti etiraf ediblər. Faktla bağlı Salyan rayon polis şöbəsində cinayət işi açılıb. Həmin şəxslərin digər cinayətlərdə iştirakı araşdırılır. Vüqar Əliyev, Təyyar Nəsirli, Vüqar Qalibovlu, Space Salyan.